Tərtərdə toy məclisi təşkil edən şəxslər müəyyən olunub. Tərtər -tər rayon polis şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilmiş tədbirlər zamanı rayonun Xoruzlu kənd sakini Ziyaddin Əbdülkərimovun şər ərazisindəki istirahət mərkəzində qonaqların iştiraki ilə oğluna toy məclisi təşkil etdiyi müəyyən edilib. Bundan başqa Tərtər -tər rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş digər tədbirlərlə rayonun digərli kənd sakini Namiq Vəliyevin şəhər ərazisindəki restoranların birində qardaşına toy məclisi təşkil etdiyi də müəyyən edilib. Hər iki toyun təşkilatçısı barəsində inzibati xətalar məcəlləsinin müvafiq maddəsi ilə protokol tərtib olunub. Məclisin iştirakçılarına isə xəbərdarlıq edilib.